Artıq taxıl yetişdirən fermerlərlə yanaşı, onu istehsal edən sahibkarlar da subsidiya ala biləcəklər. Subsidiyanın məbləği un istehsalçılarına satılan unun hər tonuna görə bu ilin fevralın 1-dən mayın 1-inə qədər olan dövrdə 35 manatdır. Bu, ötən gün baş nazir Əli Əsədovun imzaladığı qərarda öz əksini tapıb. Səbəb isə birdir. Ərzaqlıq buğdanın idxal qiymətinin artmasının ölkə daxilində satılan un və un məhsullatlarının qiymətinə mənfi təsirlərinin azaldılması keçək prosesin qaynağına. Bu qərarın verilmə səbəbi nədir və nəyə görə bu addım atıldı? Birincisi, imzalanan bu sənəd hökumətin sahibkarlara dəstək planının təzahürüdür. İkincisi isə dünyada buğdanın satış qiymətinin artması ilə bağlıdır. Amerika Birləşmiş Ştatlarının Kənd Təsərrüfatı Departamenti Buğdanın ixracı və istehsalı ilə bağlı proqnozlarını açıqlayıb. Qeyd olunur ki, 2020-ci ilin dekabrında Rusiya hökuməti yüksək daxili qiymətlərə cavab olaraq bəzi taxıl məhsulları üçün ticarətin məhdudlaşdırılması ilə bağlı qərar qəbul edib. Bu addım ölkənin rekord buğda istehsalına nail olmasına baxmayaraq atılıb. Yaxın tarixə nəzər salsaq görərik ki, Rusiya 2017, 2018, 2019-cu illərdə dünyada ən böyük buğda ixracatçısı olub. Ölkənin 2021-ci ildə də yenidən bu yöndəki liderliyini qoruyub saxlamaq gözlənilir. Qonşu ölkənin tətbiq etdiyi yeni tədbirlərə əsasən buğda, çovdar, arpa və qarğıdal da daxil olmaqla müəyyən dənli bitkilər üzrə 17,5 milyon ton ixrac kvotası nəzərdə tutulur. Bu qayda 2021-ci il 15 fevral - 30 iyun tarixlərində qüvvədə olacaq. Bu kvota daxilində buğdaya 1 ton üçün 25 avro ixracat vergisi nəzərdə tutulur. İxrac həcmi Kvotaдан çox olarsa verginin 50% ödəniləcək. Bu isə hər ton üçün 100 avroya yaxın məbləğdə vergi tutulması deməkdir. Rusiyanın ixrac kvotası ilə bağlı qərarı dünya bazarında buğdanın qiymətinin artmasına səbəb olub. Prosesin əsas təsir nöqtəsi bəllidir. İdxal və ixrac qiymətlərindəki dəyişiklik. Bəs görəsək Rusiyanı bu qədər vacib qılan məsələ nədir? Qeyd edək ki, Rusiya 2020-ci ilin iyul-dekabr aylarında 25 milyon buğda ixrac edib. Ha belə Ən böyük qlobal buğda idxalçısı olan Misir idxalının yarıdan çoxunu Rusiyadan həyata keçirir. Türkiyə adətən buğda idxalının təxminən 4/3-ünü və digər dənli bitkilərin idxalının yarısından çoxunu Rusiyadan alır. Azərbaycan da buğdanı əsasən Rusiya və Qazaxstandan tədarük edir. Məsələn, ötən il Azərbaycan Rusiyadan 204,59 milyon dollar dəyərində 960631,3 ton buğda idxal edib. Bu səbəbdən ötən gün imzalanan ərzaqlıq buğdanın idxal qiymətinin artmasının ölkə daxilində satılan un və un məhsullarının qiymətinə mənfi təsirlərinin azaldılması ilə bağlı imzalanan sənəd olduqca mühüm qərardır. Çün, qeyd edək ki, veriləcək subsidiya bu ilin yanvarında Azərbaycan hökumətinin elan etdiyi sahibkarlara birbaşa və dolayı yolla dəstək paketinin bir elementi kimi xarakterizə olunur. 35 manatlıq subsidiya özündə beş amili birləşdirəcək. Ölkə daxilində satılan un və un məhsullatlarının qiymətinə mənfi təsirlərin azaldılması, sahibkarların xərclərinin azaldılması, həmin xərclərin bir hissəsinin dövlət hesabına ödənilməsi. Bununla da sahibkarların gəlirliyi artacaq və istehlak bazarındakı qiymətlərin stabilliyini qoruyub saxlamaq mümkün olacaq. Millət vəkili Vüqar Bayramov Real TV-yə açıqlamasında bildirib ki, nəticə itibari ilə un istehsalı ilə məşğul olan sahibkarların xərclərinin azalması, həmçinin istehlak bazarına təsir göstərəcək. Nəticədə bu dəyər zəncirinə uyğun olaraq xərclərin azaldılmasına, xərclərin bir hissəsinin dövlət tərəfinə ödənilməsinə və nəticədə təbii ki, istehsal edilən məhsulun xərzin xərbindəki artımların qarşısının alınmasına imkan verəcək. Həbə də təbii ki, qiymət artımlarının qarşısının alınması bax oxunan ciddi bir addımdır. Bu baxımdan kifayət qədər mühüm qərardır. Millət vəkili qeyd edib ki, bu da çörək və çörək məhsullatlarının qiymətindəki mövcud stabilliyin qorunub saxlanılması baxımından vacibdir. Həmin qərardan sonra istehlak bazarında çörək və çörək məhsullatlarının qiymətindəki stabilliyi qoruyub saxlamaq mümkün olacaq.